Bir dənə süjetini izləyək. Əli Osman doktorun süjetini izləyək. Əsgərov Elvin Seyfullaoğlu. Mənim belə ağrıyıb bu sol qıçma var. Sol qıçma var. Bir 5 metr gedəm, oturam vəziyyətim ağrı kəsir. Durub 2 metr gedəm, yenə başlayır ağrıma. İndi hal-hazırda gizilti, ağrıma, indi yatanda yata bilmirəm. Fırlanım o izə, bu izə çox narahat edir. Allah kömək olsun, sağ ol, yaxşıyam. Əvvəl gələndə ağırdan dayanamırdım. Nə gecə, nə gündüz. Vallahi heç mənim heç xəbərim də olmadı ki, bu hardan keçdi, nə tək keçdi, xəbərim olmadı. Əşər, xoşum gəldi. Keçmiş olsun, əməliyyatın gözəl qutardı, uğurla keçdi. Özümüzü necə hiss edirik? Çox sağ ol, həkim. Əvvəl, qəşək. Gözəl. Gələndə necə idin, hal-hazır necəsən? Burada bir gələndə keyim etik içində bir dizləmə atata gəlirdim, oturub dururdum, gəlirdim. Nə əməliyyatdan sonra şükür, yaxşıyam. Əla. Ağrın, sızın, acın var mı? Yox, ağrım, zadım yoxdur. Şükür Allah, hər şey yaxşıdır. Allah çox şükür. İndi belində yırtıq olan, qopmuş qırıcası olan sənin kimi xəstələrinə tövsiyə edərsən? Tövsiyə edərim ki, belə mənim kimi bu ağrıya qatlanacaqsa, otursun evdən. Yox, qatlanmayacaqsa, ürəksi gəlsin bura, gözəl həkim burada. Mən gəldim, xeyrin gördüm, qəşəng. Ay bir doktoru alqışlayın. Ay bir mərhəmətli doktor. Necəsən? Əllərin üstünə o yazıq əməliyyatdan çıxıb gəlib. Dünən əməliyyat olunub. Dünən əməliyyat olunub. Dünən əməliyyat olunub axşam bu gün. Bir qazi qardaşıdır, onu da deyim. Sağ olsun. Qardaşdır, gözəl insandır. Allah kömək olsun. Təşəkkür edirəm həkim. Allah sizə ömür versin. İndi evə düzəməlli başlı gedəcəm. Şükür. Çox əziyyət. Geriyə bilmirdin hə? Xahiş edirəm bir yeri baxın. Bir yeri bax. O dünən də əməliyyat eləmisən. Dünən axşam əməliyyat. Dünən əməliyyat elədim, bu gün yeridir. 12 saat sonra evə gedirlər bəli. Gələndə axsiya-axsiya gəlmədim indi. Allah şükür. Əli sə, əlini də bizim əlini də Əli Osman bəy əməliyyat eləmiş. Bir alqışlayaq. Eyni vəziyyətdə. Bax eləncə danışa-danışa gülə-gülə mən bayram günləri idi. Allah o günləri gətirməsə çox pis vəziyyətdə idi. Yadımdadır. Doktor məni dərhal əməliyyat elədi. Çox razıyam. Mənə 8 kilo demişdi, amma indi 50 kilo qaldıra bilirəm. Hə, bravo, vallahi. Sən də yaxşısan artıq. Şükür Allahın böyüyünə. Harda yaşayırsan? Satıran Orta Muğan kəndində. Var mı belə həyət yanı sahə falan? Var, var. Pomidor da belə. Var, indi elə də su olmur bizə. Götə, götə, ək elə gəl yaxşı. Su ola ki. Ola, var, var. Çarda bilər sordan. Mən təşəkkür edirəm sizə. Gəldiyiniz üçün, doktora. Bu yaxşılıqları unutmaq lazımdır. Çox sağ olun. Alqışlayaq hər ikisini. Əli Osman bəy, çox təşəkkür edirəm. Minnətdaram sizə. Bax, bu cür yaxşılıqları niyə təbliğ eləyirik biz? Niyə biz həkimləri, bax, Əli Osman bəy, Jalə xanımdır, bugün burada olmayanlar var. Bununla bu yaxşı